Salam, hər vaxtınız xeyirli olsun dəyərliz əzizlər. Bizim bugünkü mövzumuz İmtihana tarix 7-ci sinif. E, deməli, Ata bəylər, Selcuqlar, e, Moğol dövləti olan Çingiz xanın olan hissədən, deməli, B variantının izahı da çox vaxt itirmədən dərsə keçsən alaq. B variantı əsasən belədir. Hindistanda 6-cı-13-cü əsrlər tarixi üçün əsas diavət ölkə üçün olacaq feudal feudal dağınıqlığının mövcudluğu idi. Hinddə bu feodal dağınıqlığın mövcudluğunda axınlar nə iləmişdi? Hindistanın E, bu dağlıqlığından istifadə edib Hindistanın şimal-qərb torpaqlarını tutmuşdu 510-cu ildə bunu da yaddanımızda saxlayaq. Deməli doğru cavab birdə variantı olmuş oldu. Sual 2. 5-ci e, sinustin onunda Qubt hökmdarları əsl həla düşmüşdülər. Və bir halda birdə 510-cu ildə düşmüşdülər. Əlbəttə ki, Axumlardan dediyim kimi 510-cu ildə Axumların nümayəndələri neyləmişdi? Hindistanı yürüş eləmişdi. Ə bəzi hallarda bu mənbələrdə Mihrəqulaxan keçir. Mihrəqulax xanın hücumun nəticəsində nə etmişdi? Əlbəttə ki, Hindistanın şimal-qərb torpaqlarına hələ keçirmişdi. 2.9 cavab B variantı olmuş oldu. Sual 3-dən danışın. Döyüş baş vermişdi 1040-cı ildə. E, Səlsəqularla Qəzənəvlər arasında döyüşdən nə olur? Səlsəqular Qəzənəvləri darmadağın edir. İndi baxaq görə elə bir variant varmı? Bəli, Qəzənəvlərlə Səlsəqular arasında C variantı doğru cavab olmuş oldu. Sual 4. Qubt imperiyası parçalandı. Qubt imperiyası nə vaxt parçalanır? Əlbəttə ki, Axunların yürüşi zamanı 510-ci ildə. 6-ncı əsrin əvvələrində parçalanır. Onun düşdükdən sonra isə Hindistanda feodal dağınıqlığının 6-13-cü əsrlərə hədidən feodal dağınıqlığı dövrü başlayır. Yəni 4-də B variantı olmuş oldu. Sual 5. Malazgirt döyüşünün nəticəsində Səltucular Bizanslı ağır məğlubiyyətə uğradılar və nə olur? Deməli ə şərqi anadolu həmişəlik türk torpağına çevrilir. Elə bir cavablar mı? Anadolu demədən türk torpağı torpağını böyük ehtimalla şərqi türk şərqi anadolu nəzərdə tutur. Doğru cavab C si variantı olmuş oldu. Çünki A variantında Konstantinopol e söhbəti deyil. Çünki Bizansın tamamı ilə ərazi tutulmub. Hələ Bizansın Yunanıstan yarımadasında, sonra yani Balkan yarımadasındakı torpağı, sonra e belə deyək ki, e bundan əlavə olaraq kiçik ərazilər yarımadası durur onun əlində. Tamamını tutmub, yəni B variantı 5-də doğru cavab oldu. Sual 6. Selçuq sultanı birinci məhəllə ticarəti canlandırmaq üçün müxtəlif ölçüləri deyil də eyni ölçülü, e, belə desək ki, ölçü daxilində pərakəndə ticarət deyil, ticarət yolları üzərində çeşidli məntəqələr qurdurdu. Xeyr. Əznəbi tacirlər ölçü daxilində pərakəndə tacirləri bəzi ticarət rüsumlarından azad edilir. Doğru cavab D variantında. Hətta nəyinlər? bəzi e, çəki ölçü vahid çəki ölçüsü pusdemdə yaradılar. Yəni e, bir sə, bir tutalım ki, e, Hind pulundan, digəri Çin pulundan və yaxud digər türk pulundan istifadə olunurdu. Vahid bir puldan istifadə olunurdu. Doğru cavab 6-da D variantı olmuş oldu. Sual 7-yə baxaq. Selcuk imperatorluğu dövründə kəndlilərin ödədikləri vergi Əlbəttəcə bu üçür vericisi olacaq. Üçür vericisi on da bir vericisi idi. Dizliyə əhalid müsəlman olmadığını hallan alınanı verirdi. Saçuq dövrdə deyil, Ərəb xilafət dövründə var idi, amma ümumiyyətlə sonrakı dövrlərdə də var idi. Məsələn, Səfəvi dövründə Dizliyədən istifadə olunmuşdu. Xissini hallan alırdı məsələn. Xəirət bildiyimiz kimi ə, torpaq vericisi idi tamğa sənətkarlardan alınan vergidir. Bacı sizə tacirlərdən tə, alınırdı. Nə isə, doğru cavab bizdən e, Selçuk dövrünü soruşur. Doğru cavab 3 olur, C variantı. Sual 8. Selçukların hücum ərafəsində Cənubi Qafqazda mövcud olmuş dövlətlər. Selçukların yürüüşünə vaxtdır. 1038-ci ildə dövlət yaranır və ortalama 1157-ci ilə qədər. Bu dövrdə hansı Azərbaycan torpağı hansı olub? Yenə yəni, 1066-ya qədər sayıq, tam birləşdirmiş. Sədiclər dövləti yox idi, çünki 941-ci ildə süqut eləmişdi. Şəddədlər dövləti va aydımı? Bəli. Şəddədi Əbüləsif Şavur neynir. 1054-cü ildə Səltuqlu hökumətini qəbul edir. E, deməli, e, daha doğrusu 1065-ci ildə Səltuqlu hökumətini qəbul edir. 1-2-dir. Şəddədlər dövləti 981-də süqut etmişdi. Üçsüzə yoxdur. Qırvanşahlar 1066-cı ildə məcburən 12 il e, savaşdan sonra e, 10 il müqavimət göstərir və aşağılanır və sonda Səltuqlular qalıb gəldilər. 2-4 Əldənizlər dövləti isə 1136-cı ildə yaradılmışdı, 1175-ci ilə qədər. Bizdən deyir, Selçuqçu Hücum, hücumu, Selçuqların hücumu ərəfəsində. Ərəfədə deyir, yəni. Hansı dövlətlər var idi? 2 4. Əldənizlər dövləti artıq Selçuqlar dövlətinin süqutu ərəfəsində mövcud idi. Süqutu ayrı, hücumu ayrı. Əldənizləri götürmürük. Doğru cavab 2 4 oldu. Düz deyildənizlər dövrü Selçukların dövründə var idi, amma yürüüş ərəfəsində yox idi. Yürüüşünə vaxt 1066-cı ilə qədər yürüüşü sonlanır. 1066-da tamamilə Azərbaycan təbii idi. Ondan sonra bir də Azərbaycanı ıı, çıxartmırlar təbii liderlərindən. Onda da nə olur? Müvəqqəti olaraq Selçuk dövrəti ıı, Azərbaycanı tamamilə həlak etmişdi. Yəni müvəqqət müvəqqəti olaraq 1170 ıı, bildiyimiz kimi 1038-dən demək 1157-ci ilə qədər sonda da həkimət idarə oluna bilmir. Belə 2 4 də doğru cavab, amma sizdən desək ki, Selçuklular dövrünün dövründə hansı Azərbaycan dövlətləri var idi? Bərundu eləncələri götürə bilərsiz. Nə isə çox uzatmayaq, 9-cu suala keçdilək. Xronoloji ardıcıllığı müəyyənləşdirin. Dandanakan döyüşü 1040-dır, Malazgirt 1071-ci ildir. Selçukluların paytaxtının Rey şəhərinə köçməsi isə 1043-cü ildir. Sırayla olmayacaq. 1. Dandanakan döyüşü 1040. Sonra paytaxtının Reyə köçürülməsi 1043. 3. Son da malazgic 1971-ci. Deməli 132 doğru cavab oldu. 10-cu və sonuncu suala keçək. Məlikşah Alparslan. Deməli Vahid öcdü çəkib polis deməyə. Məlikşah hat paytaxtın Reydən İsfahan şəhərinə köçməsi. Bu deməli paytaxtın Reydən İsfahan şəhərinə köçməsi 1073-cü 1073 ildir. Amma onun hakimiyyət dövrü 1072-ci ildir. Yəni Reydən İsfahana köçməsi deməli şahətdir. Malazgirt döyüşü Alpaslan aytdı. Xorasanın ələ keçirilməsi bu toğrul bəyan etdi. Nişatının paytaxt edilməsi bu da toğrul bəyan etdi. Deməli, deməli şa A B, aparçılar isə C variantı uyğun oldu. 1-ə AB, 2-yə C. Beləcə mən sizə B variantını zanımda çatdırdım. Ümidvaram ki, bəyənmiş olansınız. Sağ olun, salamat qalın. Gələn testin izahlarında görüşmək ümidilə. Hələlik.